Çok değerli Rahim müəllim ve kollegalar, eləcə də konferans iştirakçıları, hamınızı mən də bu gözəl konferans münasibətilə salamlayıram. Ve biraz evvel ister Rahim müəllimin, isterse de Sultan müəllimin vermiş olduğu geniş girişle birlikte düşünürüm ki bu şekilde hayata geçirilen konferanslarımız elbette ki hem ülkemizde hem dünyada bir daha kazanılmış immun çatışmamazlık sendromu kimi bir çox yoluxucu hastalıklara karşı cemiyette hassasiyeti artırmağı hedefleyir ve eləcə də biz mümkün olabilecek gelecekte bu problemlerin həlli istiqamətinde atılacak daha effektiv adımları belə toplantılarda müzakirə apara bilirik. Ve mən fürsətdən istifadə edərək onu deyə bilirəm ki, bugün həqiqətən dünyamız COVID-19 mübarizəsi ilə birlikdə büyük bir travma yaşamaqdadır. Bunu həm hökumətlər və dövlətlər yaşayır bu travmanı, həm cəmiyyətin hər bir üzvü, həm psixolojik stres altında, həm iqtisadi olaraq dünyada baş verən hadisələr heç də xoş nəticələr verməyib və postpandemik dönemde də nə vaxt olacağı hələ bəlli olmayan nələrin olacağı haqqında indidən prognoz vermək bir miqdar çətindir. Amma bütün bunlara baxmayaraq COVID-19'un da gələcəkdə bu problemin həlli istiqamətində dünya səhiyyəsinin və insanlığın daha büyük uğurlar kazanacağı hamıya məlumdur. Bunun səbəbi də əslində 80-ci illərdən bugün hamımıza məlum olan AIDS virusunu eşitdiyimiz zaman hər birimizin, yəqin ki bu auditoriyada iştirak edən hər bir insanın keçirmiş olduğu hisslər hamımızın yadındadır. Yəni bugün bəlkə də həyatımızda bizim üçün heç bir problem yaratmayan bu immun çatışmamazlıq sendromuna səbəb olan HIV virusunun o zamanlar insanlık üzerine yaratmış olduğu tehlikeler, korkular bugün yoktur ve sevindirici haldır ki, her ne kadar onun müalicəsinde çok büyük uğurlar elde edilmese de, yani tam bir şekilde onun müalicəsi hayata geçirilmesi istenilen seviyede olmasa da, hüsusen COVID ile birlikte mRNA texnologiyası ile yeni tibbə məlum olan və istifadəsinə başlanmış olan yeni yöntəmlərin AIDS mübarizəsində də gələcəkdə büyük imkanlar yaradacağı dünya elmi və elm insanları tərəfindən artıq hamımıza bildirilir. Mən bugün əlbəttə ki çıxışlar olacaq. Mən müzakirələrdə həm bir həkim kimi, həm bir səhiyyə komitəsinin üzvü kimi biraz əvvəl Sultan müəllimin dediyi məsələlərdə bu əlaqələndirmə içərisində hər kəs öz məsuliyyətini dərk eləyərək bu işin daha effektiv bir şəkildə ölkəmizdə də həyata keçirilməsi, hansı ki həyata keçirilir, onun inkişafına töhfə verməyə hazırıq. Amma mən bugün ictimaiyyətin xüsusən bu sahə ilə mübarizədə fəal rol oynayan insanlarının və bəzi strukturların, rəhbərlərinin olmasını nəzərə alaraq bir daha bir hadisəni xatırlatmağa istəyirəm. Ola bilər biz HIV-lə mübarizədə və istənilən bu şəkildə yoluxucu, dünya üçün yoluxucu xəstəlik olaraq problem yaradan xəstəliklə mübarizədə hansısa əksiklərimiz ola bilər. Bunu bugün dünya elmi bununla mübarizədə tam effektiv nəticə verməyə bilər. Amma dünyada bilinənlər var ki, biz bunları bugünkü belə tədbirlər vasitəsilə bir də daha dilə gətirməliyik. Bu antibiotiklərə qarşı olan münasibətdir. Əmin olun ki, ölkəmizdə əslində buradakı strukturları da nəzərə alaraq bir daha yada salmaq istəyirəm ki, antibiotiklərin bu şəkildə kütləvi bir şəkildə istifadəsi, antibiotiklərə əl çatanlığın bu qədər rahat olması, antibiotiklərin IV formalarının apteklərdə hələ də satılması əlbəttə ki, bütün aidiyyatı qurumlar və bütün tibb camiyasını narahat etməlidir. Bu sadəcə HIV deyil, diğer gələcəkdə nəzarətdən çıxa biləcək başqa infeksiyaların həm də səbəbi olaraq düşünülür, bilinir və bununla mübarizədə mən fürsətdən istifadə edərək
Səhiyyə Nazirliyi nümayəndəliyini, nümayəndəsi Rəhim müəllim başda olmaqla, eləcə də beynəlxalq təşkilatları dünyada var olan və qəbul edilmiş standartlara uyğun bir şəkildə ölkəmizdə də mexanizmaların yaradılmasına töhfə vermələrini və bununla əlaqədar son qərarların verilməsi üçün vaxtı çox itirmədən addımlar atılmasının zəruri olduğunu bir daha xatırlatmayı özümə borc bilirəm. Mən də fürsətdən istifadə edərək konfransın işinə uğurlar arzulayıram və istərsə Azərbaycan Respublikası Səhiyyə Nazirliyi, eləcə də Global Fond və aidəti qurumlar və eləcə də bu mübarizədə fəal iştirak edən ictimai birliklərə bundan sonraki işlərində də uğurlar arzulayıram. Sağ olun.